Afət xanım, biz daxili görünüşə önəmlilik verməliyik, yoxsa xarici görünüşə. Amma əfsuslu olursun ki, xanımlarımız və qadınlarımız mən daxil, daxili, xarici görünüşə daha da önəm veririk. Yaxşı ki, əvvəla salamlayıram darıxmışdım efir üçün. Əslində, xanım səhər-səhər uyanır, özünə baxır güzgüdə və öz qüsurlarını görür və deyir ki, mən niyə bax belə, məndə belə qüsurlar var, bu qüsurları mən necə aradan götürüm, mən də gözəl göstərmək istəyirəm özü üçün. Amma təbii ki, ən önəmlisi daxili daha gözəl olmalıdır. Mən fikirləşirəm, həmişə fikirləşmişəm ki, ayalın gözəl görsənim, amma gözəl görsənmək xoşbəxt olmaq demək deyil, gözəl görsənmək sağlam olmaq demək deyil. Gözəl sadəcə mebildə bahalı bir xustaldır. Əssalam. Evə qonaq gəlir. Özgüvən vermirmi gözəl? Bəli, çox özgüvən verir. Yəni ki, bilirsiniz ki, mən heç vaxt gizlətmirəm. Bir neçə il bundan öncə özümdən narazılığım vardı. Və ən böyük arzum idi ki, o əməliyyatı eləyim, estetik əməliyyat elətdirim. Və o əməliyyatı elətdirdim 3 il, 4 ildə, yəni belə. Və siz ölümlə üz-üzə qaldınız da əməliyyatınızdan sonra. İzləyicilərimiz bilmək istəyərdi yəqin ki, hansı əməliyyat elədir? 3-4 il sonra, hə. Yəni, öz kompleksim vardı, o kompleksin azıq olduğum 3-4 il əvvəl öz günahım... Sinə əməliyyatı idi. Sinə əməliyyatı bəli etdim və sonra necə oldu? Yəni, mənə də gəlir ki, mən heç kimi günahlandırmaq istəmirəm. Sadəcə, vaxtı-vaxtında xanımlar mənə deyən olmamışdı onu. Vaxtı-vaxtında xanımlar, məsələn, 6 aydan bir müayənədən keçməlidir, müəyyən yaş dövründə. Düzdür, mənim övladım olmayıb. Fikirləşirəm ki, övladım olmayıb, nə qüsurum ola bilər ki, nə problem ola bilər ki. Bir dəfə əməliyyat oldunuz, yoxsa bir neçə dəfə? Estetik, yoxsa nə? Estetik, sırf sinə baxımını. Bir dəfə əməliyyat oldum, estetik əməliyyat. Sonra istəyirdim üzgərimə əməliyyat hazırlaşmaq. Sonra bu problem yarandı. Və eləmədiniz. Onkoloji problem yarandı məndə. Nə yaxşı ki, Allahımı min şükür edirəm, o deyilir, anan namaz üstündə olub. Bax, nə yaxşı ki, çox üstündə düşdüm. Düzdür, böyük bir stres yaşadım, həyəcan yaşadım, hətta hər kəslə uzaqlaşıb harasa getmək istəyirdim, açıqlamasını tam demirəm. Amma Allahıma müşkür olsun ki, hər gecə etdiyim dualar, atamın, anamın ruhu, dostlarımın etdiyi dualar, yəni bilmirəm, elə bir ki, bu əməliyyatdan, yəni ikinci əməliyyatdan ağır əməliyyat... Silikon ilə elədilər, Əfət xanım, yoxsa selin ilə, hansından elədilər? Onu mən bilmirəm, bilirəm. Materialı. Ömürlükdür ona görə, ömürlükdür. Aydın. Mən bizim tamaşaçılar üçün aydınlaşdırım. Süd vəzisinin böyüdülməsi, yəni sinənin böyüdülməsi üçün silikon və ya selindən istifadə olunur. Silikon daha, belə deyək, yumuşaq olur, salin isə daha bərk olur. Salin olub, yəqin. Onda yəqin, hə, dedər ömürlükdür. Heç bir problemim yox idi, sadəcə mən vaxtı-vaxtında bir xanım olaraq müayənədən keçməmişəm və buna görə də balaca bir cüzü nəsə olubsa, onu da aradan götürdülər. Düzdür, yəni hamı bildi ki, mən necə stres yaşamışdım, yəni qışqırığım bütün burada işdə hamı görmüşdü, əsəbdən, yəni stresdən. Amma bugünkü gündə yenə də hələ ki, həkim mənə cazə vermir, Allahım öz həyatımı davam edirəm. Və sadəcə xanımlar, belə deyək də, estetik əməliyyat etdirmək, mən heç kimə pis baxmıram, heç vaxt heç kimə pis baxmıram. Yəni, hansı deyək, buna görürsən, bunu heç belə elədi ki, sadəcə aşırı dərəcədə olmamalıdır da. Yəni, mən əməliyyat etdirmişim, heç kim bilmirdi ki, mən əməliyyat olmuşam. Nigar xanım, mən heç kim bilmirdi ki, mən əməliyyat olmuşam, yəni estetik əməliyyat, elə bilirlər ki, elə anadan gəlmək belədir. Çünki aşırı dərəcə eləməmişdir. Yəni aşırı dərəcə eləməmişdir. Eləməmişdir. Sizə demişdilərmə onun qramajını? Çünki 325, 370, 390... Hə, 450 idi. Ay, maşallah. O, bayağı bir yekədir. Amma bilinmirdi də, yəni. Yəni, boyunu sündürdü ona görə. Boyumu hündürdü yəqin onun, amma çox fəxr edirdim özündə, özündən qurur deyordum. Çünki qeyimlərimi elə almışdım ki, məhz ona görə almışdım da, yəni başa düşdünüz. Amma yenə inşallah elə olacaq xanımlar, sadəcə vaxtı-vaxtında müayənədən keçsinlər. Təkrar mı girəcəksiniz? Təkrar mütləq girəcəm. Yenə, o riski yenə göz alırsınız. Yenidən mütləq girəcəm, inşallah bir il keçsin üstündən, bir il tamamımda yenidən müayənədən keçəcəm və yenidən müsbət cavab alacaq. İndi yenə 450. Bilmirəm, dövbək ömürlü bilmirəm necə olacaq, amma ki, o əməliyyatı eləməmiş, o mən öləndə desinlər ki, nə gözəl xanım idi bu. Öləndə desinlər ki, böyük, əstağfurullah.